Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda çox ləzzətli pide hazırlamışam və bunun hazırlanma qaydasını sizinlə paylaşmaq istədim. Çox gözəl pidelər alınıb. İndi keçək pidenin hazırlanma qaydasına. Xəmir üçün qaba 1 stəkan ılıq su tökürəm. 1 dolu çay qaşığı instant quru maya, 1 çay qaşığı şəkər tozu qarışdırıram. Qaba 1 çay qaşığı duz, 5 yemək qaşığı duru yağı, 5 yemək qaşığı qatıq töküb bunu da qarışdırıram. 3 stəkan yarım un götürmüşəm, az-az bura əlavə edirəm, əlimlə qarışdırıb xəmir yoğururam. Xəmir üçün 1 stəkan un yenə əlavə elədim, ümumilikdə 4 stəkan yarım un istifadə etdim. Üstünü strejlərlə örtüb 1 saat mayalandırıram. İçlik üçün 300 qram dana əti götürmüşəm, qiymə, bura bir baş soğanı robotdan keçirtmişəm. 2 ədəd robotdan keçirdiyim pomidoru tökürəm. 60 qram quyruqdur, əçəkən maşından keçirtmişəm. Siz quyruğu 2-3 yemək qaşığı duru yağı ilə də əvəz edə bilərsiniz. Duz, istiyot, qırmızı toz, biber tökürəm. Bunları qarışdırıram. Xəmirim artıq yaxşı mayalanıb. Havasını çıxardıram. Masaya un səfrəm. Xəmiri qoyuram. Uzun soğ şəkil verib hissələrə ayırıram. Xəmiri 6 hissəyə ayırıram. Doğradığım parçaların hamısını kündə edirəm. Hamısını belə kündə eləyib bura yığıram. Hazır kündələrdən birini götürürəm. Oxlovla yayıram. Uzun sov şəkildə yaymaq lazımdır. Kündələrin ikisini uzun sov şəkildə yayıb yağlı kağıt sərdim, soba listinə yerləşdirdim. Hazırladığım içlikdən içinə qoyub yayıram. İçliyi yaydıqdan sonra kənarlarını belə üstünə gətirirəm. Hər iki tərəfdən. Uç hissələrini əlimdən sıxıram. Digər tərəfində üstünə gətirirəm. Yenə uç hissələrini əlimdən sıxıram. Hamısını eyni qaydada hazırlayıram. Yumurta sarısına 2-3 damcı duru yağı qatmışam. Bunu xəmirin kənarlarına sürtürəm. Hamısına. 200 dərəcəlik sobada 15-20 dəqiqə üstü qızarana kimi bişirirəm. Pidelər bişdə hazır oldu. Artıq sobadan çıxartmışam. Qalanlarını da bişirirəm. Çox ləzzətli pide alınıb. Siz də hazırlayın iftar süfrəsi üçün ləzzətli, ətli çörək. Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın.